Baş narkotiklərlə mübarizə idarəsinin Qərb və Cənub regional şöbələrinin əməkdaşları tərəfindən birgə keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində Narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən Yardımlu rayonunun Şıxlar kənd sakini Rövşən Zaidov saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman bir ədəd selofan bükülüdə təmiz çəkisi 22 tam 1206 qram narkotik vasitə olan tilyək və bir ədəd bıçaq aşkar edilərək götürülüb. Davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində Rövşən Zaidovun yaşadığı fərdi yaşayış evinin həyətiyəni sahəsindən 4 ədəd bağlamada ümumi çəkisi 4 kq 40 qram olan narkotik vasitə tiryək aşkar edilərək götürülüb. Götürülən maddə sübutlar müvafiq ekspertiziyə göndərilib. Fakla bağlı araşdırmalar davam etdirilir.